Cənubi Muğam kanalının biləsüvar hissəsinə suyun verilməsi bərpa edilib. Reportun məlumatına görə, İmişli rayonunda batması ehtimal olunan 11 yaşlı uşağın axtarışı ilə bağlı Cənubi Muğam kanalının biləsüvar hissəsinə suyun verilməsi müvəqqəti dayandırılmışdı. Bunularda uşağın axtarışları Biləsuvar rayonu ərazisində yekunlaşıb. Qeyd edək ki, 26 dekabr 2023-cü il tarixində İmişli rayonu Qaraqüvəndikli kəndində Bostəpə kanalında 2013-cü il təvəllüdlü Xan kişi Əvrası Vasif oğluğun batması ehtimal olunur.